2020-ci ilin payızında Dağlıq Qarabağdakı müharibə İrəvanın strateji müttəfiqi olan Rusiyanın səyləri sayəsində dayandırılıb. Kanal 13 Konkret Azad İstinadən xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan açıqlama verib. Stat: Qarabağdakı müharibə Rusiyanın səyi sayəsində dayandırıldı. Bəlkə kiminsə xoşuna gəlmir, amma bu bir həqiqətdir. Əks təqdirdə tamamilə fərqli bir vəziyyətə düşmüş olardıq, deyə Ayvazyan Parlamentin Xarici Əlaqələr üzrə Daimi Komissiyasının iclasında bildirib. O, həmçinin ATƏT-in Minsk qrupunun həmsədrlərinin münaqişə dövrü ərzində uğursuz fəaliyyətinə də toxunub. Stat: Müharibə ATƏT-in Minsk qrupu həmsədrlərinin uğursuzluğunu göstərdi. 27 sentyabr 2020-ci ildə Qarabağda müharibənin başlanğıcı onların mandatları çərçivəsində uğursuz olduqlarını sübut etdi. Eyni zamanda Ayvazyan Ermənistanın ATƏT-in Minsk qrupunun çərçivəsində Azərbaycanla danışıqları bərpa etməkdə maraqlı olduğunu qeyd edib. Stat: Mövcud vəziyyəti sabitləşdirməklə yanaşı həm də prosesi idarə edəcək güclü həmsədrliyə ehtiyacımız var, deyə Ayvazyan bildirib. Qeyd edək ki, ATƏT-in Minsk qrupu 1992-ci ildə Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll yolunun axtarmaq üçün yaradılıb. Rusiya, ABŞ və Fransa tərəfindən həmsədrlik olunan qrupa Azərbaycan, Ermənistan, Belarus, Almaniya, İtaliya, İsveç, Finlandiya və Türkiyə daxildir.